Yay aylarında günəş yanığı tərzində dərinin açıq sahələrində, üz nahiyəsində, yəni yanaqlarda, üzdə, sinədə, qolların xarici hissəsində, əllərdə, baldır nahiyəsində, baldırın ön hissəsində əgər günəş yanığına bənzər qızartılar yaranarsa, təbii ki, mütləq dermatoloqa müraciət olunmalıdır ki, bunun mənşəyi təyin edilsin və günəşlə provokasiyonun hansı xəstəlik olduğu aşkar edilsin və təbii ki, qırmızı qur deşənəyi olub-olması müəyyənləşdirilsin. Çünki qırmızı qur deşənəyi daxil orqanları zədələyir, orqan çatışmazlığına, çoxlu orqan çatışmazlığına da gətirib çıxara bilər. Xüsusən böyrəklər burada zədələnir. Eyni zamanda ürək zədələnir, perikardit yarana bilər, oynaqlar zədələnir, ağciyər zədələnir. Oynaqlar təbii ki, az önce söylediği gibi oynaq ağrıları müşahidə olunur. Lakin adətən ilkin əlamətlər dəridən başlayır, dərinin əlavələri olan saçda başlayır, yəni saç dökülmələr də yarana bilər. Ondan sonra dırnaqda dəyişikliklər yarana bilər. Eyni zamanda ağız boşluğunun seyirlik işləsində aftoz yaralar şəklində yaralar da yarana bilər. Yəni o baxımdan yay aylarında yaranan günəş şüalarının təsirindən yaranan qızartılara biganə qalmaq lazımdır. Yəni qalmamaq lazımdır və vaxtında dermatoloqa müraciət etmək lazımdır.